Salam, Azərbaycanda RIA Novosti, Rusiya Dövlət İnformasiya Agentliyi bağlandığı, bloklandığı dövrdə xoşça gördük. Beləliklə, əfsanəvi Şərq bazarının açılışı oldu turistlər üçün, Şərq apavası bizim üçün isə yeni bazar mədəniyyəti. Kraliça Elizabeth'in taxta çıxmasının 70 illiyi münasibəti ilə Londonda keçirilən bayramda əfsanələr səhnəyə çıxdı. Paytaxt Bakıda kim haranı sökür, kim harada nə tikirsə elə kardı deyir. Amma nəyə görə bunların siyahısına kinematografçılar ittifaqı daxil olsun? Böyük Britaniya baş nazirinə qarşı təşkil edilən səs vermədən Boris Johnson sağ-salamat çıxdı, amma analitiklər hesab edir ki, səs vermənin özü özlüyündə bir təhlükə daşıyır. Rusiyaya qarşı 6-cı sanksiya paketi işə düşdü, müttəfiqlər artıq 7-ci sanksiya paketini müzakirə edir. Siz Astarnews YouTube kanalına baxırsınız, bizim proqramlarımızdan hamıdan əvvəl xəbər tutmaq istəyirsinizsə, buranı tıklayın, buranı tıklayın, bir də ki, bir like əsirgəməyin. Bakının gözəl tikililərindən biri Şərq Bazarı kompleksinin açılışı oldu. Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva yaradılan şəraitlə tanış oldu. Mənamdan doğru xüsusilə tikdirmişdir bu vaxt. Bütün bazarlarımız bu vaxt belə primitiv vəziyyətdə çox istəyirmiş Şərq üslubunda bir belə də möhtəşəm bir yer inşa edilsin. O vaxt üçün bura çox uyğundur. Şərq pazarı 2017-ci ildə baxışdan keçirilmişdi və o vaxt nəticə belə idi. Uzun müddət nəzarətsiz istifadə edilib, orada çatlar əmələ gəlib, korroziya və aşınmalara məruz qalıb. Ona görə də təcili şəkildə təmir etmək lazımdır. 2020-ci ildə təmirə dayandırıldı və artıq 2022-ci ildə yeni Şərq pazarı kompleksi öz müştərilərini, qonaqlarını salamlayır. Bir gözəlləşib gəl görəsən əsas o köhnə, ənənəvi elementlər saxlanmaqla yeni texnologiyalarla işlənib və çox-çox gözəlləşib. Burada demək həm köhnə Şərq bazarını görürük, həm də ki müasir, həm istirahət, həm də ki alış-veriş mərkəzidir. Şərq bazarı indi prezentabildir. İndi özümüz gedək, əlimiz öyrəşsin orada alış-veriş eləməyə, apavaya bir öyrəşək, gözəlliyi görək. Ondan sonra turistlər də gələcək həm alış-verişə, həm də ki bu gözəlliyə şahid olmaq üçün. Çünki Şərq bazarı möhtəşəm bir tikili olub. Şərq bazarının bərpası ilk öncə mədəni irsin qorunması və Bakının memarlığının qorunması deməkdir. Biz zaten məqsəd ondan ibarətdir ki, biz bunu bir turistlərin gəlmə nöqtəsini həm keçmişi, həm bu mədəni irsi qorumaqla bu funksionallığı birlikdə saxlayaq. Həm bir muzey, bir mədəni bir abidə, eyni zamanda da bir biznesin bir hissəsi kimi görürük. Bir tərəfdən restorasiya edirik, yenidən qururuq, gözəlləşdiririk, təmir edirik, digər tərəfdən də güya qururuq, amma əslində dağıdırıq. Kinematografçılar ittifaqının yeri yamanca darmış, ha, özü üçün belə genişlənmə nəzərdə tutub və onu da həyata keçirib, belə düz qabağında dayanacaq tikib özünə. Balacaymış, yoxmuş dayanacaq və ona görə də genişləndirib, belə gözəl göyçəkdə döşüyüb orada, ağaçları qəşəng-qəşəng kəsib. Elə belə belə də olmalıdır. Bakının mərkəzində harda nə istəyirsən tikə bilərsən. Başa düşürəm ki, uzun müddət belə olub. Elə əslində uzun müddət, yəni daha əvvəllər bu dayanacağın çıxarışını da çıxarda bilərdilər. Bu dəfə nəsə belə alınmayıb ha. Elə kinematografçılar ittifaqının mətbuat katibi də elə bu ab havada danışıb. Yəni istədik, yaratdıq, şəraiti gözəlləşdirdik. Burada bilirsiniz ki, dayanacaq problemi var idi. Biz rəsmi qaydada Bakı Nəqliyyat Agentliyinə, eyni zamanda Azərəvtoyola, Bakı Şəhər İcra Hakimiyyətinə rəsmi müraciət elədik ki, yəni kömək eləsinlər burada parko dayanacaq sistemi yaranmış. Çünki müraciətimiz də qeydə alındı, kömək elədilər. Əziz dostlar, mən necə təşəbbüs edə bilərəm yəni? Onda niyə yazmışsınız? Sadəcə ola bilər dərkən səhv eləmişim. Yəni bununla bağlı həmin bu təşkilat tərəfindən Nəqliyyat Agentliyinə rəsmi müraciət olunub, lakin ona müsbət rəy verilməyib. Bildirmək istəyirəm ki, nə Bakı Şəhər İcra Hakimiyyəti, nə Nəsim rayon İcra Hakimiyyəti bu işlərlə bağlı heç bir məlumatı yoxdur və bu bizim səlahiyyətimiz daxilində deyil. Götürülən ağaçla bağlı onu bildirmək istəyirəm ki, yəni Ekoloji Ekspertiza İdarəsinin müvafiq rəyi əsasında bir ədəd ağacın buradan götürülüb. Ona da bağlı araşdırmalar aparır, yəqin ki, mətbuatda əlavə məlumat veriləcək. Başa düşürəm, bu mətbuat katibi qalmaqallı sosial proqramdan gəlib və elə hesab edir ki, dövlət işi də qalmaqallılardan, səs-küydən ibarətdir. Şok, şok, şok birazdan. Amma jurnalistlər də axı mağam axtarırlar ki, yalançını dilindən tutsunlar. Bu mətbuat katibi nə bilir ki, şəhər nədir, Bakı nədir, kinematografçılar ittifaqı nədir, qanun qayda nədir? Hardan bilsin?
Bu mətbuat katibi bircə onu bilir ki, başının üstündəki məmurlara şərait yaratsın. Kino məmurlarına. Kino hara, məmurlar hara, qulağı da bir tərgər əslində. Məsəl üçün, xətrini çox əziz tutduğum Oktaymir Qasımov haqqında status yazanda deyib ki, 80 yaşında kişidir, gələndə maşını harada saxlasın, halbuki orada yaxında dayanacaq da var. Bəs yaxşı, Oktaymir Qasımovun özü və yaxud da ki, Kinematografçılar İttifaqının sədri Şəfiqə Məmmədovanın özü, bunlar demirlər ki, ya bizim ömrümüz bu şəhərdə keçib, onun gözəlliyinə axı biz valihik, əminəm ki, ziyalıdırlar, valiyyətlər, sevirlər Bakını. Biz axı bu şəhəri niyə koruyaq, niyə ağaçları qıraq, niyə istədiyimiz yerdə parking salaq? Görmüşük bir ağaç kəsilməsin deyə ziyalılar buldozerin altına uzanır ki, ay aman şəhərimizi körramayın, bu ağacı kəsməyin və yaxud da ki, bu binanı yıxmayın. İndi bizdə ziyalılar əməlli başlı şəhərə ziyan vurur. İndi bundan sonra ha denən ki, Kinematografçılar İttifaqı nüfuzlu yerdir. Yol kəsməklə yadda qaldı və salam, tarixə də belə yazıldı. Ötən həftənin 4-cü günündən etibarən ingilislər kef elədilər bayram oldu onlar üçün. Kraliça 2. Elizabeth'in taxta çıxmağının 70 illiyi qeyd edilirdi və ona görə də belə uzun weekend idi onlar üçün. Kraliça və kraliyyət ailəsinin pərəstişkarları milli bayraqlara büründülər və Buckingham Sarayının qabağında 3-cü günün axşamından artıq yer tutmağa başladılar ki, ən yaxşı yerlərdə onlar otursunlar və bayramı gözəl görsünlər. Kraliçanı və ingilisləri təbrik eləmək üçün Queen qrupunun əfsanəvi gitaracısı Brian May səhniyə çıxdı 20 il bundan əvvəl. Elə Kraliçanı təbrik etmək üçün o Buckingham Sarayının damında çıxış eləmişdi. Bu dəfə Kraliça 2. Elizabeth'in heykəlinin önündə qurulan səhnədə çıxış edirdi. Elton John'un təbriki video yazıda təqdim edildi. Kraliçanın Sir adına layiq gördüyü müğənni həmin gün Londonda deyildi. Helen Mirren 1-ci Elizabeth geyimində səhnəyə çıxdı. Şam ağacı kimi həmişə yaşıl Tom Cruise isə Kral At artilleriyasının çıxışını elan etdi. Diana Ross, Alicia Keys, Andrea Bocelli, Duran Duran qrupu və bu il Avroviziya mahnı müsabiqəsində 2-ci yeri tutan Sam Ryder şov iştirakçılarının siyahısı yaxşı tərtib edilmişdi. Düzdür, mənim gözüm elə hey Sir Paul McCartney'ni gəzdi, amma o bayramda nədənsə yox idi. Bağlanışda isə səhnədə Ed Sheeran var idi. I found a love for me. Darling, just dive right in. Yaşı və səhhəti ilə bağlı 2-ci Elizabeth çox az mərasimlərə qatıldı. Bu yaxınlarda hətta kraliça artıq çəliklə yeriməyə başlayıb. Amma öz video müraciətini ünvanladı ingilislərə və məşhur ayıcıq Paddingtondan bir skeçdə də iştirak elədi. Never mind. Tarixdə heç bir İngiltərə monarxı 2-ci Elizabeth-dən artıq qalmayıb taxtda. Müqayisə üçün deyim ki, 2-ci Elizabeth ondan əvvəlki 4 kraldan daha uzun müddətdir ki, taxtda oturub. 14 Britaniya baş naziri və 14 Amerika Birləşmiş Ştatları prezidenti 2-ci Elizabeth-in taxtac dövrü ərzində dəyişib. Kraliçanın şərəfinə bayramlar təşkil edilərkən İngiltərə baş naziri Boris Johnsona qarşı gizli etimadsızlıq səs verməsi keçirildi. Bu söhbət hələ çoxdandan 2020-ci ildən bəri uzanır. 2020-ci ildə o pandemiyanın oğlan çağında şəkillər yayılmışdı. Downing Street-də Boris Johnson əlində qədəh yanmışdı və bütün media bunu karantin partilərin keçirildiyinə sübut kimi qəbul etmişdi. Masada məzələr vardı, içkilər vardı. Düzdür, partinin digər iştirakçıları demişdi ki, sadəcə olaraq iş görüşməsi idi, sosial məsafədə qorunurdu. Amma yenə də polis araşdırmalara başlamışdı. Araşdırmalar nəticəsində hətta Boris Johnson ad günündəki partiyaya görə cərimələndirildi də. Boris Johnson bu məsələlərlə bağlı üzr istədi, amma istefa vermədi. Halbuki istefasında israr edənlər vardı. İndi bu karantin partisi söhbətini konservatorlar yenidən sandıqdan gün üzünə çıxartdı və 54 konservator səs verdi ki, doğrudan da etimadsızlıq səs verməsi keçirilməli Boris Johnsona qarşı. Elə baş nazir də söhbətdən bezmiş görsənirdi. Dedi ki, bu söhbətin altından artıq xətt çəkməyin vaxtıdır və gələcəyə getməyin vaxtıdır. Yəni, hədəfimizə doğru getməliyik. Ona görə də artıq bu səs vermə baş tutsun.
Səsvermə nəticələrinə görə Boris Johnson öz vəzifəsində qaldı. O səslərin yarısını üstə gəl bir səs yığmalı idi. Yəni 180 səs toplamalı idi, amma topladı 211 səs. Analitiklər deyir ki, əslində bu onu rahatlatmamalıdır. Çünki etimadsızlıq səsvermələrindən sonra adətən istifaya gedirlər. Məsəl üçün, Margaret Thatcher etimadsızlıq səsvermesindən 800 gün sonra, Theresa May isə 6 ay sonra istifaya getmişdi. Boris Johnson'un əslində bu səsvermədən sağ salamat çıxmağını təmin edən nə idi? Brexit. Ondan savayı karantin dövründə, pandemiyada hökumətin, İngiltərə hökumətinin hərəkətləri düzgün qərar qəbul etməsi və bundan da savayı Ukrayna-Rusiya müharibəsində düzgün mövqe tutmağı və Rusiyaya qarşı cəbhə almağı. Bax, bütün bu amillər Boris Johnsonu öz vəzifəsində saxlamağa kömək elədi. Rusiya Ukraynaya hücum edəndən sonra uzun müddətdir müzakirə edilən 6-cı sanksiya paketi nəhayət ki qəbul olundu və 5-ci gün artıq işə düşdü də. Xam neftdən imtina 6 ay sonra, neft məhsullarından imtina isə 8 aydan sonra artıq baş verəcək. Bundan başqa paketdə həmçinin Rusiya banklarının SWIFT-dən ayrılması da vardı. Digər banklar hansılar ki qalmışdı, böyük banklar, onların içində Sberbank da var. Rusiya 24, RTR Planeta və TV Center televiziya kanalları Avropa İttifaqı ərazisində yayımlanmayacaq indən belə. Bundan savayı Buça və Mariupolə görə məsuliyyət daşıyan insanlara qarşı da sanksiyalar tətbiq edildi və Rusiyanın Ukraynada apardığı müharibəyə dəstək verən insanlar, onların ailələri də sanksiyalara məruz qaldılar. Polşa Xarici İşlər Nazirinin müavini Pavel Yablonski isə dedi ki, artıq 7-ci sanksiya paketinin müzakirəsinə başlanılıb. Bu sanksiyalar artıq Rusiyanın ixrac etdiyi qaza qarşı olmalıdır. İndi qaz rahat-rahat gedir və ödənişlər də alınır. Yablonski deyir ki, digər banklara da, məsəl üçün Gazprom banka da qarşı sanksiyalar tətbiq edilməlidir. Ona görə ki, Gazprom bank Avropadan qaza görə ödənişləri qəbul edir. Yablonski həmçinin bildirib ki, Rusiyaya qarşı kəskin sanksiyalar artırılmalıdır. Məsəl üçün, Rusiyanın aktivləri sadəcə dondurulmamalıdır, onlar müsadirə edilməlidir. Gözümüz aydın, ölkəmizdə RIA Novosti Rusiya Dövlət İnformasiya Agentliyinin yayımı bloklandı. Həmin o informasiya agentliyidir ki, dəfələrlə qərəzli şəkildə Azərbaycanın süverenliyini və Azərbaycanın ərazi bütövlüyünü sual altına qoyurdu. Və bu dəfə artıq Azərbaycanda müvəqqəti yerləşən Rusiya sülh məramlılarının ərazisini Dağlıq Qarabağ Respublikası adlandırıb. Oranın separatçısı var, Artak Piqlayaryan, onu dövlət naziri adlandırıb və ondan müsahibə yayıb RIA Novosti. Bu müsahibə əsnasında da təbii ki, dəfələrlə süverenliyimiz və ərazi bütövlüyümüz sual altına qoyulub. Biz Rusiya propagandistlərini Azərbaycana qarşı tutduğu mövqeyini bilirik. Müharibə dövründə də, ondan əvvəl də, daha sonra da onlar durmadan Azərbaycana qarşı fake newslar yayırlar. İndi Kakota Artak Biqlayaryanın müsahibəsi də bizim üçün son damla oldu. Yəni, bu separatçıların it dəftərində adı yoxdur. Qıfşımışların siyasındadır. Hər dəfə kimisə çıxardırlar. Müharibə dövründə də yadınızdadır ki, başqa bir agentlik baş kəsən əli Azərbaycanlıların qanına bulanmış köçəranla geniş müsahibə vermişdi. Çıxardırlar bu qıfşımış separatçıları, onlardan müsahibə alırlar, bizim ürəyimizi bulandırırlar. RIA Novosti tək deyil, o qədər ermənilərin başçılıq etdiyi media qurumları var ki, Rusiyada Azərbaycana qarşı fake newslar yayırlar və Azərbaycana qarşı ictimai rəy formalaşdırırlar. Və təkcə Rusiya ərazisində formalaşdırmırlar bu ictimai rəyi. Rusiyadan kənarda da, çünki onların izləyiciləri bütün dünyada var. Lazım olan prosedurları artıq Azərbaycan keçib. Dediyimiz kimi, deməli, əvvəlcə Rusiyanın müvafiq dövlət qurumlarını məlumatlandırıb, sonra həmin çiv qurumlarının redaksiyalarını məlumatlandırıb, daha sonra Azərbaycanda ictimai rəy formalaşıb, eyni zamanda dünya ictimai rəy formalaşıb ki, bax, Rusiyanın kütləvi informasiya vasitələri, o cümlədən Sputnik, o cümlədən RIA Novosti, o cümlədən Russia Today bu cür əməllərlə məşğuldur və Azərbaycan da bu addımı atanda artıq onun haqqında kimsə orada qınayıcı bir çıxış edə bilməz. Əgər yox görüləndə ki, bu təsadüfi bir xəta deyil, ötəri bir xəta deyil, onda kəskin addımlar atır. Necə ki, RIA Novosti ilə bağlı atıldı. RIA Novosti'nin bloklanması əla xəbər oldu. Sağ əli bizə qarşı işləyən digər informasiya agentlərinin başına.